Min kitab söz yazırıq qəlbi usandırmaq üçün. Bəs edər bir acı söz, min ürəyi qırmaq üçün. Salam, xoş gördük sizi, dəyərli televiziya seyirçiləri. Sözün sehri efirdədir. Öz dəyərli seyirçilərlə görüşə gəlib. Bayram əhval-hali bir görüş törənləmişik. Bir müqəddəs ocaqda, bir müqəddəs məkanında yubanmadan qonağımı sizə təqdim etmək istəyirəm. Sərraf Şuriyyə. Xoş gördük sizi, şair. Əvvəla, beylər müəllim, bütün xalqımızı, bütün millətimizi, bütün müsəlman dünyasını, bizim Novruz adətənlərimizi, bahar bayramımızı özünə xoş bilən bütün insanları alqışlayıram. Təşəkkür. Onların bayramlarını təbrik edirəm. İkinci, sizə minnətdaram ki, məni gözəl verilişinizə çağırmışsınız. Sizin bütün kollektivi alqışlayıram. Ötüşdü payız qış, ötüşdün ayaz. Gündüzün gecəni ötən çağıdır. Oyandı təbiyyət gəldi xoş bahar ilkin bənövşənin bitən çağıdır. Tonqallar alışır uşaq başında, süfrələr açılır qonaq başında, axır çərşənbədə bulaq başında, həsrətlər üstala yetən çağıdır. Qız gəlinlər bir otağa yığışır, çatma qurur, iynən atır, baxışır, küsüllər qucaqlaşır, barışır, kiləyin qibətin itən çağıdır. Günəş gülür, fəsli bahar fəslidir. Bülbül gəlsin gül başına dolansın. Təbiyyət qoynunun açıb ellərə ceyrən cüyür çel başına dolansın. Xoş havalı, həm səfalı dağların, həm vəfalı, həm səfalı dağların, gül çiçəkli, şiş qayalı dağların, qoy kükürüyən sel başına dolansın. Açılın meydanı xoş nəfəslərin, şirin ləhcələrin, incə səslərin, Aqil kimsələrin, cömert kəslərin neçə bilən il başına dolansın. Qocasından min bir sual alıbdır. Xoş nəsiyyət şirin xəyal alıbdır. Ellərindən ağıl kəmal alıbdır. Qoy şuriyyən el başına dolansın. İcazə verin, ikinci qonağımıza təqdim edeyim. Söhbətimiz sizinlə çox mənalı keçəcək, indidən hiss edirəm. Mən ikinci qonağımı da məmnuniyyətlə sizə təqdim etmək istəyirəm, dəyərli seyircilərimiz. Akşin Hacızadə. Əvvəlcədən də onu deyim ki, Akşin müəllim Sərraf Şuriyyənin evladıdır. Yalnızca mən əvvəlcə icazə verin Şuriyyə müəllimlə bir neçə məqama aydınlıq gətirir. Şair, şair təbiəti üçün fəsillərin hansı daha uyğundur? Girif qapılardan bir qonaq kimi illər pay aparıb pay gətirərmiş. Qovub fəsilləri hey dəyişdirər, bahar arxasınca yay gətirərmiş. Yazda güllər açıb güllü yollar uzunu, çəməndən oxşarmış körpə quzunu, əridif dağların qarlı buzunu torpağa bərəkət çay gətirərmiş. Payız saraldarmış otu, ormanı biçərmiş, döyərmiş tamam qırmanı, çapar atlı kimi qışla buranı bu ildən o ilə hay gətirərmiş. Yaz ayrı şeydir. Yadıma baxıram hər yana gül çiçək açıb, vətənim qışda da yaza dönübdür. Bağdan bağçalardan nəğmə səslənir, hər gönül dilləri saza dönübdür. İndi baxıram şükür Allaha ki, vətənimizin hansı tərəfinə baxıramsa, gözəllikdir, göyçəklikdir. Belə yaz fəsli bu fəsillərin içinin gözəlidir. Akşin müəllim, buyurun. Siz baharda nə hiss edirsiniz? İcazənizlə, Bələr müəllim, mən öncə sizlərə təşəkkürümü xoş gəlirəm, çatırım icazənizlə. Tarixi əsərlərdə oxuyuruq ki, adətən o zamanlar ərənlərə, igidlərə adlar bir müddətdən sonra verilərmiş, yəni doğulan məqamda verilməlmiş. Yəni onların amalına, əməlinə görə ad verilərmiş. Bu çox bir doğru bir halmış əslində. Və nə demək istəyərdim? Elin kanalı bu günlər bizim qonağımızdır. Elin kanalında biz qonağıq. Özünə öncədən ad vermiş elin kanalı həqiqətən də bu qısa zaman çərçivəsində elin o gözəl arzularını, diləklərini həyata yetirən bir kanal olur. Bu mənada həqiqətən də elin istəyicisi olan el kanalını alqışdıram, çox xoş gəlmişsiniz, kollektivə uğurlar dilirik. Və bir fikirdə çatdırım, Bələr müəllim,
Heç inanmazdım ki, mənim üçün bu günə çox çətindir. Deyirsiniz atanızdan icazə alaq. Heç inanmazdım ki, siz kimi böyük bir sənətkarlarla, atam Sərraf Şuriyə ilə bir efirdə iştirak edirəm. Və bu mənim üçün nə qədər çətindir, bilirsiniz nə qədər məsuliyyətlidir. Bu mənada müəyyən nöqsanlarım olarsa bunu üzr hesab etmənizi rica edirəm. Qaldı ki, yaz. Yaz, Novruz əslində deyirlər yeni gündür. Belə fərqlənir, belə adlanır. Bu yeni gündə təbii ki, gözəllik deməkdir, bu yeni gündə bizləri gözəl həyata çağırır. Bu mənada mənim də elə çox sevdiyim fəsillərdən biridir. Fəsillərin hər birinin öz gözəlliyi var. Bəli. Hər birinin zamanına görə öz gözəlliyi var. Amma yaz, bilirsiniz, həyatdır. Bir şiirimdə belə bir şiirim var. Bu doğma yurduma, doğma elimə yenə bahar gəlir, yenə yaz gəlir. Bugünkü şənliyə, bu xoş günümə sənətkar əlində kaman saz gəlir, yenə bahar gəlir, yenə yaz gəlir. Əlləri xınalı qızlar, gəlinlər, qoy bolluq gətirsin səmənim deyir. Ötüşüb qarboran, ötüb fəsillər, al yaşıl yenif çəmənim deyir. Qoy bolluq gətirsin səmənim deyir. Nişanlı gözəllər yandırıb şamı, analar sevinclə xonçalar açır. Şad olsun eloba, sevinsin hamı, bahardır, tərtəzə qönçələr açır, analar sevinclə xonçalar açır. Gözəllik gətirdi, həyat gətirdi, gəlişi mübarək olsun baharın, sevinci gətirdi, kədər itirdi, məqamı bol olsun xoş bu baharın, gəlişi mübarək olsun baharın. Bütün dinləyiciləri, bütün xalqımızı bu bahar bayramı münasibətlə təbrik edirəm, hər birinə gözəl arzular, bir daha xoş gəlmişsiniz. Şuriyə müəllim, siz kifayət qədər Respublikamızda tanınmış şairsiniz. Yəni, hər kəsə şair demək olmaz, hər şeir yazana şair demək olmaz. Bu şair sözü çox uzaq səslənir və hər kəs özünü şair adlandırmağı düz deyil. Ancaq siz şairsiniz. Siz çox görkəmli şairlərlə dəyişmələriniz olub, aşqlarla dəyişmələriniz olub, qoşmalarınız, şeirləriniz olub. Və bu görüşlər necə ki bir görüş Səməd Vurğunla Dədə Şəmşirin bir görüşü ona Azərbaycan şöhrəti gətirdi. Sizin də belə görüşləriniz var. Xahiş edərdim, bax, bu görüşlərin biri haqqında bizə qısaca məlumat verəsiniz. Əvvəla, bəylər müəllim, bayaq sözdən, şairlikdən söhbət saldınız. Mən hər əlimə qələm götürüb ağ kağızın üstündə oturanda şeir yazın. Allah rəhmət eləsin, böyük şairimiz, xalq şairimiz Tofiq Bayramın bir şeiri gəlib mənim gözümün önündə canlanır. Tofiq Bayram yazır ki, bəzisi düşünür şairə nə var? Sözdür, qafiyədir, tapıb düzəldir. Alnında tər olmur, əlində qabar, həyatı firavan, ömrü gözəldir. Şair ol, barmaqla göstərsən hamı. Dünyanın dərdini sən alma gecə. Gir evi harayla təbii ilhamı, bir qələm, bir kağız, bir xəlvət gecə. Bir qoşma deməklə dağdan arandan, şairlik olmayır, atsan olmayır. Dəmir əridəndən qaya yarandan, şairin zəhmətin asan olmayır. O bir qığılcımdır, söndürülməsə, ondan törüyəcək alınlar, o dar. O bir qasırğadır, bu qorxuş səsə çağınaşıb səs verər yerlər, buludlar. Şiir çox uzundur. Sonra yadıma qoy bir şiirimi də deyim. Demərəm, yanmışam xalqın oduna, od alıb alışıb kül olunca mən. Ölümü vətənə qoğul saymaram, ellərin dilində el olunca mən. Eşkin yollarında olmasa cəfam, sınanmaz ilqarım, bilinməz vəfam. Demərəm, biluram, demərəm, safam, zərgər körüyündə ləl olunca mən. Şuriyə şiirin ustadları var. Nizami Füzuli verməz ixtiyar. Nə şair demərəm, nə də sənətkar, sənətdən üstəm zal olunca mən. Sənətkar, sənətkar olmalıdır, qaldı amma, bəli, rəhmətli Bəhman Vətən oğlu ilə, Əli Qurbanovla, yüzlərlə, Süzayətlə, Əli Vəliyevlə, çoxlarınla mənim yazılarım var. Rəhmətli Bəhmanla bir ağız deyim. Buyurun. Bərdədək Marifiyanı konferans gedir. 78-ci ildir. Bir neçə rayonun Kəlbəcər,
Tərtər, Bərdə, Yevlax, Bərdə Mədəniyyət Evindən konfrans gedir. Kəlbəcərdən də Bəhman müəllim gəlib, Meyitxan İbrahimov gəlib, Şamil Əsgərov gəlib. Bizim məktəbdən də nümayəndə kimi mən getmişəm. O vaxtı bizim Bərdə şöbəsində, Bərdə nədir, milis şöbəsində bir qrup adamlar vardı, işçilər vardı, Qarayev İnqilab, Mustafa Evnasir. Çox şeir azar keçləriydi, şeir sevən idilər. Bunlar da harada işidib ki, belə şairlər gəlib hamısı yığışıb. Bunlar dincətmədi ki, məni şuraya məllim, sən burada, Bəhman burada, burada bir xatirə qalmalıdır. Konfrazın içində götürdüm, Bəhmana bir şey göndərdim ki, dahi sənətkarım, mahir sərrafım, xoş gəlib bu yurda səfa gətirib. Şahinim şongarım qədəmlərində küllü Qarabağa şəfa gətirib. Bir ağız dillənsin şahın xəqanım, qurban nəşcəsinə istəhli canım, sehirli təbibim, kamil loğmanım, dəvasız dərdima dəva gətirib. Hədər getməyirdi çəkdiyi zəhmət, həsrət ürəklərdən silindi möhnət, şuriyəyəm qəlbində ilqar, sədaqət, könlündə bizlərə vəfa gətirib. Bir neçə dəqiqədən sonra, elə mənim indi arxivimdədir, onun da mənim də, mən yazdığım varağın arxasına yazıbdır ki, xoş gördük, xoş gördük ay əzizlərim, doğma Qarabağa yenə gəlmişəm, fərəkdən sınağa sinəmə sığmır ürəyim, təzədən imana dinə gəlmişəm. Ətrini duymuşam dağda güllərin, vurğunu olmuşam İmran dillərin, isti qucağına anam ellərin zirvələrdən eynə gəlmişəm. Bəhmanam dostlara canımdır fəta, şöhrətim devlətim budur dünyada, qəlbimdə sədaqət başımda sevda, dostlarımın xoş gününə gəlmişəm. İndi isə icazə verin, musiqinin məqamı çatıb, bir musiqi dinləyək, sonra danca sözümüzü, söhbətimizi davam etdirərik. Şahda mürvət olsa, ağada kərəm, ehtiyac ürəkdə bağlamaz bənəm. Şuriyəyəm, el sözü deyirəm, Şuriyəyəm, el sözü deyirəm,
ağ saqqal diz olsa zaman pozulmaz. Aman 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 ayda. Bastırdık yere Karagacılar çiçeği Her uzun bir çiçeği Karagacılar çiçeği Ne güzeldir yar gökçeği Şuriye müəllim, biz sizin kitablarınızla maraqlananda müxtəlif səhvkili yazılar görürük və çox şaxəli bir yaradcılıq yolunun şahidi oluruq. Məsələn, sizdə vətənə sevgi, insanlığa sevgi, torpağa yurda sevgi, ülvi məhəbbət, gözəlliyə aşiqlik, ədəb, ərkan, nəsihət, bütün bu yönümlü şeirləriniz ən yüksək səviyyədədir. Bax, şairin bu kamiliyyət çatması üçün hansı etaplardan keçməsi əsas götürülür? Mən gözümü açanda, bəylər müəllim, evimizdə bir Quran səsi eşitdim. Rəhmətli şair, atam şair Həsən Qayanlı, həm şair idi, həm molla idi, həm ticarətçi idi. Birinci sinifə getməmişdən Quran oxumuşam. Bizə nə veribsə, şəxsən mənə nə veribsə, ərəb fars dilini oxu, öyrənməyə veribdi. Və ondan sonra da ki, üniversitetdə oxudum, üniversitetdə oxuyandan sonra da mən riyaziyyəti qutardım, riyaziyyət fakültəsini qutardım. Mənə ən çox bu ərəb dünyası, ərəb kitabları verdi. Axşam müəllim, Şuriyənin oğlusuz. Bu ad sizə nə verib? Təbii ki, hələ o uşaq vaxtlarımda bunu o qədər də anlamırdım. Amma elə ki, o yetkinlik yaşlarına çatdım və hər zaman atamı masa arxasında, əlində qələm, önündə kağız şeir yazan gördüm. Və burdan haradasa məndə də bax, bu yola maraq yaranıb və eyni zamanda Şuriyə müəllim mənə nə verib? Mən onu açıqlayayım. Və özümü o duyan günümdən də, lap o uşaq vaxtlarımdan da bu evdə kimləri görmədim? Və ya biraz sadaladı bir neçələrini, bu evdə mən kimləri görmədim? Bununla bağlı mən atama çox minnətdaram. Sərraf Şuriyə olaraq çox şey verir. Amma belə deyək, düzdür, mən onun övladı kimi az çox bu yola düşmüşəm. Təbii ki, mən sizin bir dəfə də LTV-nin qonağı olmuşam, orada da fikrimi çatdırmışam ki, mən şair deyirəm. Şair olmaq üçün çox böyük etaplar. Çünki o adı üstündə gəzdirmək özü müqəddəslik əlamətidir şair. Çünki Şuara surəsi var Quranda, belə deyilmi? Şairlər surəsi var. Başa düşmək lazım ki, şair adı nə qədər müqəddəsdir və o adı daşımaq nə qədər şərəflidir. Mənəvi təmizlik şair üçün ən yüksəkdə durmalıdır. Xalqın dərdi onun içində olmalıdır. Mənimlə gəlir ki, şairin qəlbi heç vaxt gülmür. Yəni, çox düz deyirsən, çox düz deyirsən.
Eldən aralansa təhlənər, itər, igid arxalansan elə güclənər. Ümman parçalansan ada deyərlər, sızqa qarışarsa elə güclənər. Təkliyin hünəri xəyaldır, qardaş. El mahal birliyi misaldır, qardaş. Təkəldən səs çıxmaz misaldır, qardaş. Əl kömək durarsan elə güclənər. Şöricə qalmayıb dünya heç kəsə, yaradıb qurmağın insan tələsə. Sözümü sözə qoş, səsini səsə, dil kömək durarsa dilə güclənər. Bəli, gərək o gücü, o qüvvəti eldən səni ala bilər. Şair, sizin dünya ilə mücadiləriniz böyükdür mü? Böyükdür. Nə qədər can deyib əzizləsə də, nə mənli dünyadır, nə sənli dünya. Nazlı gəlin kimi əl eyləsə də, nə mənli dünyadır, nə sənli dünya. Son payı beş aşın kəfəndidir. Könlünü könlünə versən də belə, üstündə min zəfər çalsan da belə, mən nökər sən ağa olsan da belə, nə mənli dünyada, nə sənli dünya, son payı beş aşın kəfəndi dünya. Gözəlliyə güvənməyin gözəllər, yücülər sizi təzdən bəzəllər. Torpaqda çürüyər o göz, o əllər, nə mənli dünyada, nə sənli dünya, son payı beş aşın kəfəndi dünya. İcazə verin, yenə bir musiqi nömrəsini dinləyək və sonra yenə sözümüz, söhbətimiz davam etdirərik. Sözün asal demək üçün, dostu tasal kömək üçün. Bu dünyanı yemək üçün, ağlın uşu yol dərin olam. Ey şuraya yol gəsən, yaman gözə gəlməyəsən, bir deyənə beş deyəsən, bir deyənə beş deyəsən, arxada bir nəllə alayam, nəmə ayam, nəmə ayam, nəmə ayam, nəyə ayam, nəmə ayam, nəmə ayam, ayca ayam, yəzəyə. Şanlarını ver Vətən səni ucalda Mərid oğlun qızını ver Mərid oğlusuz, oğlusuz Azərbaycana Parlayan qızısız Azərbaycana Mərid oğlusuz, oğlusuz Azərbaycana Parlayan qızısız
Şair, gözəlliyə meyliniz necədir? Deyirlər ki, dünyanı gözəllik xilas edəcək. Hər kəs gözəllikdə bir qeyri-adi nəsət görmək istəyir. Və gözəlliyi duymamaq özü də günah. Çünki o gözəlliyi yaradan Allahdır, Xaliqdir. Onu xəlq edən elə gözəl yaradıb. Onu duymayanda əlbəttə ki, Allahın o gözəllik əsərini etnasız olursan ondan. Müqəddəs Quranda Allah Taalanın buyurduğu belədir ki, mən yaratdığım nələr varsa, heç kimin ona pis demək axtiyarı yoxdur. Deməməlidir, bəli. İstəyirsən heyvanat mı, nəmir, birdən bəzən ağzımızdan çıxır ki, nə pisdir. Amma Allah Taala buyurur ki, onu mən yaratmışam səni sağa pis deməyə, səni ona pis deməyə icazən yoxdur. Qaldı gözəllik, istəyirsən hansı bir sahədə olur olsun, insanı riqətə, qəlbini riqətə gətirən, könlünü alan, amma daxili gözəllik insanda, bu daha gözəldir. İnsan doğulmuşam, insan oğluyam, mən insan ömrü yaşamalıyam. Adəmdir, Havvadır, ulu əcdadım, insanlıq elmindən az çox alıyam, mən insan ömrü yaşamalıyam. Demək istəyirəm ki, insanlıq aləmini, daxili aləmin gözəlliyini mən daha çox sevirəm. Amma təbiət gözəlliyi, təbiət gözəlliyi, ondan sonra görünüş gözəlliyi, əlbəttə bunlar gözəldir, ham üçün gözəldir. Gözəllərə tərif demişsiniz mi? Mən istəyirdim ki, bu fikirlərdən yayınam, çünki bu... Nə üçün? Çünki o fikirlər məni bəzən aparır o çılgınlığa. Çılgınlıq yox, bilirsin, bütün şairlərin yaradıcılığında aparıcı leytimativ yollarının biri də elə gözəlliyə tərif deməkdir. Çünki elə bir şair tapmıram ki, gözəlliyə aşıq olmasın. Təbii ki, mənəvi təmizlikdən söhbət gedir burada. Daxilən, mənəviyyətcə təmiz olub gözəlliyi qiymətləndirmək özü də ucalıqdır. Gözlərim yollardadır, sevdiyim canan gələcək. Mənim o dara salan qaşları kaman gələcək. Nə zamandan həsrətini çəkib əmmişlər olmuşam. Haq göndərib dərmanımı o təbib loğman gələcək. Ey könül, qan ağlama, seyrinə çıx, yetib püsal çağı, könlünə reyhan gələcək. Şuriyyənin yol gözləyən bu sevda kərvanını mənzilə yetirməyə bələdçi sarvan gələcək. Axşin müəllim, siz qələmi götürəndə qorxmursunuzmu ki, Şuriyyə kimi bir nəhəngin oğlu haradasa bir zəif şeir yaza bilər? Qorxursunuzmu? Niyə də qorxmamalıyam, bəli, elədir. Amma bir şey deyim ki, mən son dövrlərə qədər mən atamdan gizlin yazmışam. Əlbəttə, bu məsuliyyət işdir, qorxulu işdir. Amma Şürə müəllimə, Sərəf Şürəyə müraciətinizi biraz mən də cavablandırım, sevgi şeirinə bağlı. Şürə müəllim, Sərəf Şürəyə poeziyanın hər bir sahəsinə müraciət edib. Sevgi ilə bağlı təbii ki, böyük yazıları var. Bir şeirində dedi ki, sevirəm deyən kimsəyə sevmə demək cinayətdir. Sevən kəsə biganəlik xəyanətdir. Xəyanətdir.
Şuriyəyəm, hayat, hayat, hayat. O yatmaqlar deyil hayat. Məhəbbətsiz bu kainat cəhalətdir. Salıqdım öz kəməndinə, bir boyu bəslə məni. Aparır qəlb evinə, necə də qahəstə məni. Sinəmdə geçkin olur, başımda sevda xəyalı. Çəkir hicran bağına bir bülbül həvəslə məni. Yalvardım, meyrini isə aç bu eşkin zəncirini. Varın azadə görsün görənlər qəfəslə məni. Məni həmi qəfəsə salmışsan, həm də qollarımı bağlamışsan. O insanların qəlbində məhəbbət var ki, bəyək dediyimiz kimi, o ölüvi hisslərə malikdir. Onun mənəviyyatı təmizdir. O daxilən zəif, çirkin, üzr istəyirəm ifadəmə görə, yaramaz adamın qəlbində məhəbbət ola bilməz. Və şairləri ilhama gətirən, o ilham pərisini ona qonaq gətirən axı bir istək, bir arzu, bir məsələ, bir səbəb olmalıdır. Bu səbəblər də müxtəlifdir şair. Füzuli kimi nəhəng yazdıqlarının 80%-ın eşqə, məhəbbətə, gözəlliyə həsr edib. Nizaminin əsərlə poemalarına baxaq. Gözəlliyə nə qədər böyük yer verir, məhəbbətə nə qədər poemalarına baxaq. Seyid Əzimin əsərlərinə baxaq. Elədir, elədir. Səməd Vurunda baxaq. Elədir. Yəni onu demək istəyirəm ki, məhəbbət, sevgi, eşq şairdə həmişə ən öndə gedən bir amil olubdur. Bax, o məhəbbət də müxtəlifdir, bəyək dediyimiz kimi. Sadəcə kimisi. Bir şiirimdə bir bət var, bir sətir var, deyir ki, məhəbbətsiz bu həyat, bu dünya viranədir. Yaş yarıdan ötsə də məhəbbət şairidir. Onu toxunacaq o mövzuya da. Mən izah edirəm, Rakşi müəllimə bir şey eləm. Şair. Və mən sizə şair deyə müraciət elədim. Son dövrlərdə yazdığınız bir şeir istərdim. Son dövrlərdə. Sən öyrətdin mənə sevgi dərsini. Soruş, əgər bilmirəmsə iki ver. Qıfıl götür dodağından, dilə gəl, nə verəcəm, qiymətimi təki ver. Bircə dəfə nə olar, bəxtim şeş olsun. Allaha da, bəndəyə də xoş olsun. Az mən demirəm, əlan olsun, beş olsun. Yaddaşında varımsa, nə ki, ver. Bu talədir. Sən butamsan, bil haqdan. Qaçanmazsan Tanrı yazan bu baxdan, verəcəyin qiymət nədir? Uzaqdan baxır bizə Qazaq, Gəncə, Şəki, ver. Məhəbbətdə dəyər üçün axşinə, səndən özgə güvənmər heç kimə. Bu istəyə bir Allahın eşqinə, sən hə söylə, ucan eylə, çəki ver, nə verəcəyin qiymətini təki ver. Yəni, sualıma da verəcəyin ki, Süleymanın son şiir nədir? Bəli. Mən də son şiirim, la son şiirim budur. Bir dostuma yazılan. Könlümü oxşasa bu oba oymaq, sən bizim dağlara bir də gələrsən. Könüllər gül açır burada hər fəsil, bu gözəl çağlara bir də gələrsən. Dost bilir özünə hər bəndə səni, çiçəklər gözləyir çəməndə səni, aranın istisi döyəndə səni, sərin yaylaqlara bir də gələrsən. Quşlar da göz tikir sən gələn yola, yetir şuriyyəni, yetir vüsala. Bu el ata ana, sən də bir bala, doğmaq ucaqlara bəylə bir də gələ bilər. Təşəkkür edirəm, təşəkkür edirəm. Musiqini yenə məqam çatıb, icazə verin musiqini dinləyək, sonra sözümüz, söhbətimiz davam etdirərik. İlk eşkin istəyi, ilk eşkin dağı İlk eşkin istəyi, ilk eşkin dağı Sinən könüllərdə hal kimi qalır Dönür xatirəyə ilk görüş günü Dönür xatirəyə
İlk gəliş günün ilk əpiş yaddaşda qal kimi qalır. Bəlkə də bu eşqi duymur hər könüyən, bəlkə də bu eşqi duymur hər könül, tez incisən, tez barışarsan bir könül. Eşqin gücünə bax, dəli bir könül, istək qarşısında ləl kimi qalır. Ay keçir, il keçir, av olmur ürək. Ay keçir, il keçir, avol müdürək, könüldə yaşayır sevdiyim mələk. Şuriyə həqiqi məhəbbət istəyir, Şuriyə həqiqi məhəbbət istəyir, dönür dastanlara, ləl kimi qalır. Aman, aman, yarım aman, aman, aman. Qarpınam gəlməyəsən, gözlərim yaşlı qala. Bu qala daşlı qala, cıngılı daşlı qala. Qarpınam gəlməyəsən, gözlərim yaşlı qala. Daşlı qala, çıngalı daşlı qala. Qarpınam gəlməyəsən, gözlərim yaşlı qala. Bu qala daşlı qala, çıngalı daşlı qala. Qarpınam gəlməyəsən, gözlərim yaşlı qala. Şuriyə müəllim, deyirlər ki, sevgi yaşa baxmır. Bu yaşda sevə bilərsiniz. Sevgi həmişə var, bəli. Sevgi yaşa bağlıdır. İstəyirsən cavan olsun, istəyirsən qoca olsun. İnsanlar bəs elə fikirləşir ki, insan qocalanda yox, sevə bilməz. Ancaq əslində belə götürək ki, insan insanın orqanizmi qocala bilər. Onun ruhu qocalmır. Mən istəyirdim ki, Akşin hardasa mənim bir şeirim də, yenə bir şeirim var, deyir ki, sümüklərim şaqqıllaşır qoz kimi. Məhəbbətim qocalmır ki, qocalmır. Dirək Akşin müəllim, müasir gənc yazıçılarımız var. Bəli. Ən əlxüsusdə sərbəst vəznə çox meyil eləyirlər. Siz necə münasibət bəsdiniz sərbəst vəznə? Sizin yazılarınız var mı? Bəli müəllim, biraz öncə də qeyd elədik. Gözümü açıb, evimizdə saz görmüşəm, şeir görmüşəm. Ya şeirlər
aşıq belə deyək ədəbiyyat üzərindədir. Yəni biz göyçə ədəbi mühitinin belə deyək nümayəndələri. Biz göyçə mühitinin insanlarıyıq. Bu mənada mən heç o çərçivədən çıxa bilmirəm. İstəsəm də belə. Düzdür, mən özüm də sevirəm o gözəl sərbəst şeirləri sevirəm. Sərbəst şeirlər indi gör mən necə deyirəm. Kim deyir ki, əyilməzəm? Həqiqətən əylənəm. Gözəlliyə, ülviyyətə, sədaqətə əylənəm. Əylməzəm hər şöhrətə, əylməzəm güc-qüdrətə. Əylməzəm yeri görən, göyü görən, ot püskürən düymələrə. Əylməzəm polad zirək geymələrə. Həyatımdır, şöhrətimdir, ilhamımdır, qüdrətimdir. Kərəm yanan, əsli yanan məhəbbətə əylənəm. Əylməzəm sənətidən adı kimi ləkələnmiş, vicdanı da məqsəd üçün min bir yerə tikələnmiş, üzdə susub arxalarda həkkələnmiş sənətkara. Öz ömrünü, öz gününü sənətindən elə verən, tarixlərdən ömr alıb öz ömrünü selə verən, sənətkara baş əyənəm, sənətinə əylənəm, babaların ülfətinə, anaların ismətinə əylənəm, əylənəm, əylənəm. Bəli, dünya fırlanır və dünya fırlandıqca zaman dəyişir. Zaman dəyişdikcə inkişaf gedir və bütün bu inkişafların təsiridir ki, bax, çox şeylərdə müəyyən bayaqlıq da yaranır. Bir nağıllara inanırdı, yatırdı, o cırtdanın nağılına elə şirin yatırdı ki, Məlik Məmmədə yatırdı. Amma indi uşağa ondan danışanda deyir ki, niyə onu tüfəklə vurmurdu? Ondan yaranan bir şeydir ki, yuxuya verməyə hədər çalışma. Zümzümən eyləyib yanma, alışma. Nənəsi, nəvənə nağıl danışma. Nağılın inanmır indi uşaqlar. Dediyin nağılın ağla yatmaz. Lap istər bu dünya dağla yatmaz. Dinləyər, amma ki, nağla yatmaz. Nağılan inanmır indi uşaqlar. Sən nağıl deyirsən, o gülümsəyir. Nənəm qocalıb, görünələr deyir. Dindirsən, soruşsan, əşdən söyləyir. Nağılan inanmır indi uşaqlar. İnternet dövrüdür. İndi nə cırtdan? Başqaydın, ay ana. Biz olan zaman, div olan zaman. Şirindir nağıllar biz olan zaman, nağılan inanmır indi uşaqlar. Hundayan əyləşib, ağ atlın oğlan, bu uşaq qoçaqlıq nə umsun ondan? Sən danış nəvənə bugün olandan, nağılan inanmır indi uşaqlar. Pullunu hər şeydən nəhək görübdü. Kasıbın cəhdini cəfək görübdü. Ay ana, o qədər top görüb, tüfək görübdü, nağılan inanmır indi uşaqlar. Sən ona millətin dərdindən danış. Zamanın, həyatın sərtindən danış, girov torpağından, yurdundan danış, nağılan inanmır indi uşaqlar. Söylə ki, torpağı satmışıq bala, sən də yat, görürsən yatmışıq bala, doğrunu sən söylə, nağılı saxla, nağılan inanmır indi uşaqlar, nağılan inanmır indi uşaqlar. Şəbir əməlim, burada sizin bir çox təltiflərinizi görürəm, mən icazə verin, onu da tamaşaçılarımıza təqdim eləyək. Məmməd Araz adına mükafatın lauriyatı. Mən tamaşaçılara da təqdim edeyim. Yəni Azərbaycanın çox görkəmli patriot şairi Məmməd Arazın adına təsis olunmuş bir mükafatdır. Və burada Qızıl Qələm mükafatı lauriyatı. Bir diplomda mən görürəm. Jurnalistlər İttifaqının Zərdabın mükafatıdır. Bəs bu nə ilə bağlıdır? O jurnalistlər, hər bir jurnalistə Zərdabın mükafatı yazdığı yazılara görə o yazdığı jurnalist yazdığı. Bir də bir şey var, jurnalistlərin ümumiyyətlə yazıları fakta əsaslanmalıdır, fakta söykənməlidir, reallığa söykənməlidir. Sizin də bəli, hamısı. Sizin indiyə qədər nə qədər kitabınız çap olmuşdur? 18 kitabınız çap olmuşdur. 18 kitab. Mən burada 200. Ən çox məni maraqlandıran, burada sizin 6 cildlik seçilmiş əsərləriniz var. Mən tamaşa 10 cilddə seçilmiş əsərlərim çapa buraxılır, özü də akademiyanın, akademiyanın xəttindən buraxılır. Az 6-sı həm hazırdır. 6-sı hazırdır, biri çapdadır, o birisiləri də buraxılacaq 10 cilddə. Mən bildiyimə görə bu sizin son zamanlar çapdan çıxan bir kitabınızdır. Mən tamaşaçılara təqdim edeyim. Bəli, burada arxasında da Şuriyə müəllimin öz şəkli var. Tamaşaçılarımıza da onu qeyd etmək istəyirəm ki, Şuriyə müəllimdən bir veriliş, bir saatlıq veriliş kifayət deyil ki, onun yaradıcılığını əhatə eləsin, onun həyatına maraqlı məqamları sizlərə çatdıra bilər. Biz təbii ki, çalışacağıq ki, bu görkəmli sənətkarla, görkəmli yazarla bir daha görüşək. Və onun yaradıcılığı ilə sizi daha yaxından tanış edək.
əgər ömür vəfa etsə. Mən Axşin müəllimə vəziyyətim, Axşin müəllimin də kitabları çap olmuş. Sadəcə Axşin müəllim bir qədər utancaqdır. Yəni bunun özündə də böyük bir hikmət var. İsmət o adamların həyatına bəzəkdir ki, İsmət o adamların üzünə nur verir ki, onlar tərbiyə görürdü. Və Axşin müəllimin də kitabları sizə təqdim edim. Sənsizliyi doyacağam. Bir bu kitab. Və bir də Tanrım bizi bağışlamaz. Mən 1993-96-cı illərdə belə deyək, müharibəyə qatılmışam, Ağdam cəbhəsində döyüşlərin iştirakçısı olmuşam və oradakı ilə şeirlərin də çox əslində vətənpərvərlik ruhundan şeirlər. Siz bu kitabları mənə vermişsiniz, mən bir qədər tanışam, baxdım, yəni qısa müddətdə ona görə tam oxuya bilməmişəm. Dəyərli şeirləriniz var, mənalı şeirləriniz var və uğurlar arzulayıram. Nəsələn. Gəlin sizdən bu gün üçün sonuncu bir şeir alaq. Vətən oğlu, vətən qızı nəzər yetir günahına. Bilirsən mi, bir ləkəsən, bir xətərsən sabahına. Bəsdir daha bu ögeylik, qayd öz kök öz soyuna. Onda xalik, onda vətən, onda cahan sevər səni. Tarix yazar yaddaşına zaman zaman sevər səni. Xalq sevəni xalik sevər. Xalq xalikdir, xalqa üst tut. İgidlikdən başlanır xalq, xalqa çıraq, xalqa köz tut. Xalq özünsən ürəyində, gümanını xalqa düz tut. Onda xalik, onda vətən, onda cahan sevər səni. Tarix yazar yaddaşına zaman zaman sevər səni. Evlatları xain çıxsa xalqda xalqlıq qalmır daha. O xalq onda lalkar olur, ayıq sayıq olmur daha. Təklənirsə bir-birindən, çaxmağı qovalmır daha. Xalqın ümit yerin olsan, onda cahan sevər səni. Tarix yazar yaddaşına zaman zaman sevər səni. Sən bizim ellərə gəlmək istəsən, bahar öz donunu bürünəndə gəl. Gözdə kim oyansın bahçada bülbül, qızıl gülşəsinə səs verəndə gəl. Çalməyə qarışsın durunan avazı, odur müjdə verən çiçəkli yazı. Şuriyyə döşündə sədəfli sazın axır taleyini düşünəndə gəl. Çox sağ olun, şair. Çox sağ olun. Həməşə xoş günlərdə görüşək. Xudavəndi kərim Allah xalqımızın, millətimizin başından bu qara kölgələrə uzaq eləsin. Amin. Söhbətləri, bəylər müəllim, Şuşada, Ağdamda, bax belə görüşlərdə keçək. Çox sağ olun, şair. Mən də sizə yeni uğurlar, yalacır uğurlar arzulayıram. İlham pərisi qoy tez-tez qonağınız olsun. Hər ikimizi arzulayıram onu. Şairin varı dövləti onun yazılarıdır. Şairin varı dövləti onun sinəsində olan duyğularıdır. Şairin qoyub gedəcəyi bax bunlardır. Sultan Səlim ölən məqamda deyir ki, mən öləndən sonra mənim tabutumu həkimlərin çinində apardı. Qoy həkimlər aparsın çinində. Və mənim arxamca qızılı səpə-səpə gəlin. Və bir də mənim əllərimi tabutdan çölə çıxardı. Sual verirlər ki, Sultan, bu nə üçündür? Deyir ki, qoy hamı görsün ki, heç kimin gücü çatmır Allahın verdiyi ölüm məqamı gəlib çatanı. Onu heç kim müalicə, həkimlər də mənim müalicə gör. Dünyanın ən görkəmli həkimləri gəlmişdi, onu müalicə eləyən mənim. Hələ də boş gedirəm. Və qızıl da görsünlər ki, qızıl da məni qutara bilmədi. Var dövlət də məni qutara bilmədi. Hamıya da qızıl paylayıram. Və o boyda var dövlətdən mən əli boş gedirəm. Sultan Səlimdən də görürsən ancaq dedikləri qaldı. Bəli, bəli. Şairin sözü onu yaşadı. Siz əbədiyyətə qovuşmuş insanlarsınız və sizə uğurlar arzulayıram. Və baharın bu günündə sizlərlə görüşü, bu gözəl görüşü törənlədiyimizə görə bir daha sizə təşəkkür edirəm. Sağ olun. Hörmətli tamaşaçılarımız, hörmətli seyircilərimiz, zaman hər şeyi həll edir. Zamanla hökmü verməkdədir. Hər şeydən qurtarmaq olar. Bəlkə də mümkündür. Ancaq zamanın hökmündən çıxmaq mümkün deyil. Odur ki, bizim verilişimizin də sonu çatdı bugün. Sağ ol deyirik, gələn görüşlərə qədər. Özünüzü qoruyun. İnşallah görüşərik.
Meysiz mezesi can ile canan olabilmez. Meysiz mezesi can ile canan olabilmez. Sevda dediğin herkese meydan olabilmez. Arifler dildi Arifler dildirledir şeyle senet. Şair yaranım emre peşiman olabilmez. Ay da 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 yazayız namay. Sana yana yana boylanır sana yana yana kız beni saldınıp sana yan beni saldınıp sana telden ayrılabilmirem telden ayrılabilmirem telden ayrılabilmirem ay kara göz ay kara göz ay kara göz. Ne bakırsan yetim yetim, ne bakırsan yetim yetim. Kabağımdan ölüm yetim, kabağımdan ölüm yetim. Aşkeliyim saadetine, aşkeliyim saadetine. Senden ayrılabilirim, senden ayrılabilirim. Senden ayrılabilirim, ay kara göz, ay kara göz.